Yanvar ayının bəzi günlərində hava şəraiti mülayim, bəzi günlərində isə soyuq keçir. Bir neçə gündür ki, ölkə ərazisində mülayim hava şəraiti müşahidə olunurdu. Lakin yanvarın 6-sı gecə və səhər saatlarında Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyi aralıb. Yanvarın 7-sindən 10-nadək ölkə ərazisində hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin ilkin məlumatlara görə, yanvarın 10 gündüzdən 12-ci -sə səhərədək hava şəraitinin yenidən dəyişəcəyi, ara bir yağışlı olacağı, bəzi günlərdə isullu qara keçəcəyi ehtimalı var. Şimal qərb küləyinin ayrı-ayrı günlərdə ara bir 20-25 m/s-də külənməsi gözlənir. Qeyd edək ki, uzunmüddətli hava proqnozlarının özünü doğrultması aşağı olduğundan, hava proqnozları adətən sutkalıq 2 sutkalıq və 7 günlük dövrü əhatə edir. Yenizəb ağaz xəbər verir ki, bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi Nazim Mahmudov bildirib. Bölgələrdə yanvar ayı üçün qarşıdakı günlərdə gözlənilən hava şəraitinə gəlincə Nazim Mahmudov bildirib ki, yanvarın 10-səhərdən 13-ə səhərədək hava şəraiti qeyri-sabit keçəcək. Havanın ara bir yağantılı olacağı, əsasən dağlıq və dağətəyə rayonlarda qar yağacağı. Qərb küləyinin sürətinin saniyədə 15-20 metr saniyədək yüksələcəyi ehtimalı var. Qeyd edim ki, Bakıda və Abşoran yarımadasında 2023-cü ilin yanvar ayının ilk günlərində havanın maksimal temperaturu 18 dərəcə isti olduğu halda, minimal temperatur ayın 11-indən 3 dərəcə dəshqaqda qeyd olunub. Xidmət rəisinin sözlərinə görə, son 20 ilin məlumatlarına əsasən Bakıda və soyuq yanvar 2008-ci ildə müşahidə olunub. Həmin il Bakıda havanın minimal temperaturu 8-7 dərəcə şaxda olub. Ən isti yanvar ya isə 2007 və 2019-cu illərdə qeydə alınıb. Həmin illərdə havanın maksimal temperaturu 20 dərəcəyəadək isti olub. 2024-cü ilin yanvar ayının bəzi günlərində də hava şəraitinin qeyri-sabit keçəcəyi, arıb ir yağıntılı olacağı, ayrar yerlərdə qar yağacağı istisnə olunmur.